Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların ailə üzvləri və qazilərimizin sosial vəziyyətinin daha da yaxşılaşdırılması üçün isə müxtəlif layihələr icra olunur. Əsas diqqət onların işlə təminatına yönəlib. Ona görə də bu kateqoriyadan olan şəxslərin 23 mindən çoxu aktiv məşğulluq proqramlarına cəlb ediləcək. Bəs bu istiqamətdə Quba və Xaçmazda hansı işlər görülür? Sualın cavabı süjetdə. Dövlət yanımızda olub, köməklik eləyiblər, indi 21 dənə başı qoyun veriblər. Hal-hazırda axır sağdır, saxlayırıq. Son aylarda Quba və Xaçmaz rayonları üzrə 610 nəfər özünə məşğulluq proqramı çərçivəsində aktivlərlə təmin olunub. Onların arasında şəhid ailələrinin üzvləri və qazilərin sayı daha çoxdur. Dövlət Məşğulluq Agentliyinin təşkil etdiyi mediatur iştirakçıları ilk olaraq Xaçmazda proqram çərçivəsində qazi Abdulla Musayevin qoyunçuluq, ardınca isə şəhid Elməddin Alxasovun ailəsi üçün yaradılan heyvandarlıq təsərrüfatında olublar. Bu ailələr post-müharibə dövründə özünə məşğulluq proqramına cəlb ediliblər. İki baş bizə inəyi verdilər. İndi onu biz artırmışıq. Onun balaları var, hələsindən bir bal almışıq. Axır dolanırıq, südündən də istifadə edirik. Quba rayonunda da özünə məşğulluq proqramı çərçivəsində şəhid ailələri və qazilərə qazanc mənbələri əldə etmələri, biznes və təsərrüfat qurmaları üçün dəstək göstərilir. Məsələn, qazi Nicat Qubatovun atası Urfan Qubatova avtomobil şillərinin təmiri üzrə kiçik sex yaratmağa kömək olunub. Təkər avadanlarının təmiri şeylərini xahişlidik onlardan, bizə təqdim elədilər 10 gün ərzində. Getirib Hacı Hüseyinli kəndində quraşdırmışıq. Hal-hazırda avadanlıqlar işlək vəziyyətdədir. İndi ailə büdcəmizə müəyyən qədər də olsa köməkliyidir. Şəhid ailələri və qazilərlə bağlı əlavə tədbirlər də görülür. Mediatur çərçivəsində jurnalistlərə bildirilib ki, bu kateqoriyadan olan şəxslərin məşğulluğuna dəstək məqsədi ilə məşğulluq marafonu da həyata keçirilir. Bu marafonun da əsas məqsədi şəhid ailəsi üzvləri və xüsusilə də qazilərimizin işlə təmin olunması da elə fürsətdən istifadə edərək biz işə götürənləri də qəhrəmanlarımızın məşğulluğunun təmin olunması işində bizimlə birgə onlara dəstək olmağa çağırırıq. Ölkə üzrə isə indiyə qədər 6400-dən çox şəhid ailəsi üzvləri və qazi aktiv məşğulluq proqramına cəlb olunub. Onlardan 5000 ədək şəxsə özünə məşğulluq proqramı çərçivəsində kiçik biznes sahələri yaradılıb. Proqram ümumilikdə 23 mindən çox şəxs əhatə edəcək. Elnur Teymurov, Röya Qarabağlı, Elçin Qurbanov, Xəbərlər.